Salam, hər vaxtınız xeyir olsun yoldaşlar, hər birinizi xoş gəlirik. Bazar günü kursumuzda keçirilən sınavın izahına baxacağıq. Başlayaq birinci sualına. Cədvəli rəqəmlənmiş hissələrini yaza biləcək fikirləri müəyyənləşdirmək lazımdır. Baxsaq, 1-ə yazılan fikir sadəcə amonimlər ödəməlidir. 2-ə yazılan fikir sinonim və antonim üçün ortaq olmalıdır. 3-ə yazılan isə amonimlər və sinonimləri ödəməlidir ortaq cəhət olaraq. Baxaq, belə sözləri müəyyən etmək üçün sözün kökünün də nəzərə alındığı hal olmuş olur. Biz burada verilən fikri nə yaza bilərik? A'da verilən fikri yaza bilərik sinonimlər və antonimləri. Çünki sinonimlər antonimlər müəyyənləşdirərkən sözün kökünün nəzərə alındığı hallar mümkündür. Biz nə deyirik? Deyik, eyni köklü sözlər antonim olmaz. Məsəl üçün, vəfalı, deyək ki, vəfasız sözünə. Biz vəfalı, vəfasız sözünə antonim demirik. Niyə? Çünki kökləri eynidir. Sinonimlərdə də eyni şeydir. Yəni, kökləri eyni olanda, deyək ki, vəfalı ilə, daha doğrusu, vəfasızla bir vəfaya sinonim demirik. Niyə? Çünki kökləri eynidir. Amonimlərdə köklərin nəzərə alma məsələsi olmur. Amonimlərdə nəzərə alınan sözün başlanğıc formasıdır. Yəni amonim üçün kök əhəmiyyət rolu göstərmir. Amma antonimlərdə və sinonimlərdə ola bilər. Ona görə anı yazacaqsan bura. Sonra məna taylarından biri quruluşla sadə ola bilsə də düzəltmə və mürəkkəb ola bilməz. Belə verilən fikir ümumiyyətcə heç birinə aid deyil. Bunların hər birinin məna taylarından biri sadə, biri düzəltmə ola bilər. Tərəflərindən bir əsas digər köməkçi hissəsi ola bilər. Bu, sinonimlər və antonimləri yazacağımız fikim deyil və amonimlərin sinonimlərin ortaq cəhəti ola bilməz. Bu, sadəcə tərəflərindən bir əsas digər köməkçi hissəsi ola bilər, amonimləri ödəmiş olur. Məsəl üçün, deyək ki, çox söz, ədat və s. kimi işləmiş olur. Amma sinonimlərin, antonimlərin nitq hissələri hökmən eyni olmalıdır. Demək ki, getdi. Kimi qoşması bu sözlər qrupuna aid edilə bilər? Kimi qoşması hansı sözlər qrupuna aid edilə bilər? Demək, amonimlər və sinonimlərin kəsməyinə yazmağımız mümkündür bunu. Yəni, bura yaza bilərik. Çünki kimi qoşmasının sinonimi var, evə kimi, evə tərəf, belə bir məqam və amonimli var. Kimi qoşma olaraq və qeyri-müəyyən əvəzli olaraq amonim olmuş olur. De, getdi. Tərkibində leksik şəkilçi olan, məna tayları isə müxtəlif nitq hissəsinə aid olan sözlər bu qrupa aid edilə bilməz. Aha, tərkibində leksik şəkilçi olsun, məna tayları isə müxtəlif nitq hissəsinə aid olan sözlər bu qrupa aid edilə bilməz. Bu, sinonimlər və antonimlərlə bağlı yazacağımız bir şeydir. Məna tayları müxtəlif nitq hissəsinə aiddirsə, demək, bura yaza bilməlik. Çünki, məsəl üçün, deyək ki, ola bilər birin tərkibində olar nə? Deyək, bir olar dadlı sözü, dadlı. Bir də olar, məsəl üçün, ləzzətlilik. Tərkibində iki şəkilçi var, amma məna tayları fərqli nitq hissələrdir. Bura aid edə bilməz. Amonimlərdə isə ola bilər. Məsəl üçün, deyək ki, yaman sözü tərkibində leksik şəkilçi olacaq bir hal kimi dəyərləndirsək, yamamaqdan yamanmaq fəil olur. Və bu, yaman, pis mənasını ifadə edən sifət ola bilər. Bu zamanda sadə olur. Leksik şəkilçi olan variant bir məna tayı da leksik şəkilçi olmayan variantda və sadədir. Yenə də amonim deyə biləcəyik biz buna. Və hər iki məna tayı leksik şəkilçili olsun, yaşlı, sulu və qoca mənasında və bu söz biri sifət, biri isim kimi işlənmiş olur, yenə də amonim demiş olursam. Çünki amonimlərdə bayaq dediyimiz məsələ, tərəflər eyni hissəsindən də fərqli hissəsindən aid ola bilər. İndi buradan yola çıxası olsaq, birinci sualın cavabı olmalıdır, C variantı. İkinci sual, hansı sözün tərkibində görə təhlil sxemi geyindirilmiş sözə indi? Sözün kökü olacaq geymək, geyinmək, geyindirmək, geyindirilmək, mış və dır da qrammatikdir. Burada mış və dırdan sonra makro sözü tutmayacaq və qrammatik kimi dəyərləndirmiş olacaq. Məsəl üçün, ayıb fikir versən, yerləşdirilməyibdir. Burada üç qrammatik var. Canı təhlili və özünün yormağına dəyməz. Sonra, dil, diləmək, dilək. Burada iki leksik şəkilçi var. Bu da sənin şərtini ödəməyəcək. Sonra, toplamaq, toplaşmaq, toplaşdırmaq, toplaşdırılmaq. Burada dörd leksik var. Sözün kökü top cəm mənası. Cəm cəmləmək, top toplamaq mənasında. Daha sonra, dəyərsizləşmək sözünə fikir versən, bir dənə qrammatik var. Bu da sənin şərtini ödəməyəcək. Cavab qalacaq E variantı. Əsəb, əsəbi, əsəbiləşmək, əsəbiləmək elə bir məna olmur. Əsəbiləşdirmək, əsəbiləşdirdiyi, əsəbiləşdirdim. Bu məqamda yanaşa olsaq, bu sözdə 3 leksik 2 qrammatik kimi yanaşa bilirik və E variantı uyğun cavab kimi götürülə bilər. Üçüncü sual, tərk edilmişdir sözündə. Sözün kökü olacaq nə? Tərgid, tərk edilmək, miş, dil isə qrammatikdir. Sözün rəqəmlənmiş hansı hissə də sözün quruluşunu dəyişməmişdir. Burada rəqəmlənən birinci hissə var, bu sözün kökündədir. Sözün kök hissəsində gəlib bu sözün quruluşunu dəyişmiş olmur. Eləcə də D rəqəmlənibdir, o da sözün quruluşunu dəyişmir. Yəni bu sözün kökü tərgi deyil, tərgidən tərgi, tərgidən tərgid olmur və ya tərgiməkdən tərgitmək olmur. Sözün kökü birbaşa ilə bax bu sözün özüdür. Tərgid, keçənlərin miqədə düşən bir sual idi.
Ve söz sadə söz kimi bu halda kabul edilen bir sözdür. Burada hal hazırda baksa sözün quruluşunu dəyişen bax buradaki ıl leksik şəkilsidir. Çünkü sadə sözü düzeltme sözü çevirdi. 1 ile 2'ni buradan götürəcəksən, 4 ile 5'i de qrama şəkilsi olarak götürsən, bunlar sözün quruluşunu dəyişmədi. Cevap B. 4-cü sual. Aşağıdakı sözlerden təlimle bağlı ortak olmayan fikri. Ortak olmayan fikirlər ne deməkdir? Yəni, fərqli fikirlər seçmək lazımdır. Vəsvi hal. Necə tərsiz olunur? Vəsvi hal məqamında. Yəni oradakı F, V-yə kesmiş olacaq. Mahiyyət sözündə isə Y-nın biri düşmüş olacaq. Adətən yad kök və şəkilciyə ayrıla bilən sözlər də olur. Amma bəzi sözlər var ki, kök və şəkilciyə ayrıla bilməsə də yadın Y-sı düşmüş olur. Mahiyyət də məhz o sözlərdən biridir. Səs uzanmasına rast gəlinmiş olur. Bəli, bunu fərqli cəhət kimi verə bilərsən. Vəsvi halda hər hansısa bir səs uzanması yoxdur, amma mahiyyət də var. Yazış və deyilişi fərqlənmir. Hər ikisinin yazış və deyilişi fərqlənmiş olur. Bunu fərqli cəhət verə bilməzsən, bu ümumiyyətlə ikisinə görə də yanlış bir fikirdir. Kar cəngidir samit cütlüyünə yer verilmişdir. Kar cəngidir samit cütlüyü biri digərinin qarşılığı olan samitin işlənməkdir. Məsəl üçün, deyək ki, mahiyyət sözündə xışdırıq işlənsəydi və ya dı işlənsəydi, deyə bilərdin ki, kar cəngidir samit cütlüyü var. Vəsvi halda V-nın qarşılığı F-dır, S-nın qarşılığı Z-dır. Bunların heç biri işlənməmişdir. Demək burada da kar cəngidir samit cütlüyü yoxdur. Bəzən yoldaşlar deyir, burada S və V var da, S kar, V da cəngidir. Kar cəngidir samit cütlüyü deyilmi bu? Xeyr, deyil. Burada kar cəngidir samit cütlüyü yenə deyirəm, hesab edilmək üçün siz birini kar, birini cəngidir, amma bir-birinə qarşılıq olan samitləri seçməliyiniz. Burada kar cəngidir samit cütlüyü heç birində yoxdur. Bu da getdi. Sonra bütün saitlər həm 2 variantlı, həm də 4 variantlı şəkilçilərin tərkibində işlənə bilər. Bütün saitlər həm 2 variantlı, həm 4 variantlı şəkilçilər. Bu ortaq cəhətdir. Yəni bunların tərkibində ə var, i var və a var nəticədə. Bunlar da 2 variantlı, 4 variantlı tərkibində işlənə bilər. İni 4 variantlı işlədərsən, əlindəki 2 variantlı işlədə bilərsən və yaxud da ki, məsələn, daki şəkilçisini verərsən, daki şəkilçisinin tərkibində daki 2 variantlıdır, həm qapalı, həm də açıq işlədə bildin. Demek bu ortak cahitdir. Bunu da fərqli cahit vermeyeceksin. Sonra getdi. Qarşılığı olmayan samitler tələffüz zamanı fərq əmələ gətirmeyen samitlerdir. Aha. Qarşılığı olmayan samitler. Vəsvi halda baxsan H və L var. Mahiyyətdə M ilə H var. Bunlar həqiqətən də tələffüz zamanı fərq əmələ gətirmirlər. Yəni bu samitlərə görə bir dəyişmə, artma, azalma olmur. Bunlar fərq əmələ gətirmeyen samitler. Bu yenə ikisi üçün ortak cahitli nəzərə almırıq. Səs düşümü olan bu sözdə vurğu ikinci ecada deyil. Səs düşümü olan söz mahiyyət sözüdür. Vurğu da ikinci ecada deyil. Bu ödəmiş oldu və fərqli fikirdir. İki dənə fərqli fikrimiz var. Cavab olacaq A variantı. Daha sonra gəlir sözünə lar şəkilsi artırsa şərtə əsasən cədvəldəki uyğun fikri seçmək lazımdır. Gəlir sözünə lar şəkilsi artırsa, əgər biz bunu isim kimi düşünəsə olsaq, gəlirlər kimi tələffüz edilmiş olacaq. Əgər feil kimi yanaşası olsaq bu sözə, gəlirlər şəklində tələffüz edilmiş olacaqdır. İndi biz buna əsasən sözlərə görə qərar verək. Leksik şəkilsi işlənib işlənmədiyini əminliklə demək olmur. Bəli. Əgər bu söz demək feil kimi işlənmiş olsa, nə deyə olacaqdır? O zaman gəl sözün kökü olacaq. Yazmağa çalışaq buna. Gəl sözün kökü olacaq. Ir zaman, lar da şəxs sonu olmuş olacaq. Yox, əgər bu söz isim olsa, gəl sözün kökü ir leksik, lar qrammatik olmuş olacaq. Demək, leksikin işlənib işlənmədiyini əminliklə deyə bilmədik. Bir doğru. Kar qarşılığı olmayan samit qoşalıq mütləq işlənəcək. Bəli, ya belə, lına, ya da belə. Hara fırrasan, kar qarşılığı olmayan samit qoşalığı işlənmiş olur. Ya qoşa r var, ya da qoşa l var. İki də doğru fikirdir. Sözün başlanan formasında bir şəkilsi işlənərsə, digər şəkilsin hərf və səs tərkibi fərqlənməz. Sözün başlanan formasında bir şəkilsi işlənərsə, demək ki, bu gəlir ismindən söhbət getmiş olur. Gəlir ismində isə ır leksik olanda bu da qrammatik olur. Fikir versən, larda l, r-yə keçmiş olur. Demək ki, şəkilsi də səs və hərf tərkibində fərqlənmə var idi. Sözün vurğusunu müxtəlif ecada düşünmək mümkün ola bilər. Doğru fikirdir. İsim olanda lar vurğu qəbul edir, feil olunsa vurğu qəbul etmiş olmur. Sözdə eyni samitdən 3-ü işlənərsə, vurğusu ortaya cəyə düşə bilməz. Eyni samitdən 3-ü işlənəndə, məsələn, L-dan 3 dənəsi işləndi, onlar bura gəlirlər. Feil olanda zaten vurğu ortaya düşməlidir. Düşə bilməz deyir, səhv deyir. İsim olanda düşmür, amma feil olanda düşür. Ayaqqanlı gözlənilən sözün başlanış forması sabit qalmır. Bəli, bir dəfə gəlir olur, isim olanda düzəltməli, feil olanda sadədir, gəl olur. Uyğunluq doğrudan doğru, yanlışdan yanlış götürməklə tənzimlənəcək. Cavab olmalıdır burada A variantı. 6-cı sual. Hansı cümlələrdə mötərizədə verilən ifadə fərqləndirilən sözün mənasının şərhinə uyğun deyil? Bənzər sual bu, miqdə də istifadə olunan sualdır. Bu da söz bazasından irəli gələcək bir sual tipidir. Mümkün qədər leksikologiyada söz bazası öyrənin ki,
Belə suallarda problem yaşamayasın. Çünki aşağı yuxarı əzbərə dayanan sual deyilsən, sözü deksilməlisən, ya bilirsən, ya bilmirsən. Bitti. Müti sözü var. Müti itaət sözündən gəlmiş olur. İtaət edən, nə hər şeyə boyun əyən mənasında. Yəni, ətalət, durğunluq mənasında deyil. Demək ki, bir də uyğun olmadı. Daha sonra, dünənki toyda şəhərdən gələn kapellanın, kapellanın ifadə etdiyi məna, yəni bax burada mənanı bilməsən başqa bir tərəfi yoxdur da, kapellanın ifadə etdiyi məna bax elə bu olur. Yəni, müğənni, çalğıçılar və musiqilərin ibarət olan ansambl mənasındadır. Bu, qaydasındadır. Bunun mənası doğru verilmişdir. Daha sonra, fəsil dəyişimlə əlaqədar olaraq bəzi şirkətlər tərəfindən endirim kompaniyaları kesilmiş olur. Kompaniya, yox, kampaniya olmalıdır. Burada verilən məna yanlış şərh edilmişdir. Çünki kampaniya sözünün mənası silsilə tədbirlərdir. Kompaniya şirkətlə bağlı olan bir şeydir. Sonra müəllifin yeni əsərlərində epistolyar ədəbiyyatdan bu bizə tanışdır. Məktub şəklində yazmaq mənasındadır. Bu doğru izahdır. Qəzetdəki sonuncu pamfletindən sonra müxtəlif verilişlərə çağırmışlar. Pamflet təqdir məzmununda deyil, daha çox satirik əsər məzmununda. Yəni, daha çox tənqidi bir əsərdir, ifşa edici bir əsər, məqalə, kitabça, hər nəticə onlardan biridir. Demək ki, bura təqdir məzmunu yazılmalı deyil. Bu yanlışdır. Cavab olmalı da var yani. 7-ci sual. Amonimliyi olan frazioloji birləşməni müəyyənləşdirmək lazımdır. Yəni, bunun özü də amonimlər üzərində işləməkdən əmələ gəlir. Azdexinin kitabı var. Hər səhifəsində bir 7-8 min söz olmalıdır. Kitab əldə edib öyrənməyinizdə fayda var. Qurşağı daralmaq bir mənası var, arıqlamaq, üzülmək mənasında. Bir də var ürəyə sıxılmaq, darıxmaq mənasında. Elə sənin cavabın olur A variantı. Şundan çıxmaq, unutmaq, gündə yanmaq, halına acımaq mənasında, burnu ucu göynəmək, darıxmaq mənasında, tədəsi qızışmaq, söhbətə başı qarışmaq mənalarında işlənir və bir dənə işlənmiş olacaq. Bunların hər hansı bir amonim tərəfi olmayacaq. Burnu ucu göynəmənin həqiqi tərəfi də var. O həqiqi tərəfi amonim götürə bilməsi. Çünki frazemin məna taylarının hər ikisi məcazi olmalıdır ki, amonim frazem deyə bilək. Daha məsələ 8-ci sualına nöqtələrin yerinə arzu olaraq elə sözlər yazın ki, boşluqları tamamlaya bilsin. Birinci dəstə ki bizdən kökə və yarandığın ilk səsinin qrammatik mənası fərqlənsin. İkincidə kökü və başlanış forması qrammatik mənası fərqlənməsin. Aha. Baxıram, sancılanmışdır sözündə. Sözün kökü olacaq sanc, sancmaqdan sancı. Sancılamaq yoxdur, sancılanmışdır olmuş olur. Bunun kökü sancmaq feilidir. Nədən əmələ gəlib? Yaranmasını, əmələ gəlməsini tapmaq üçün son leksikdə bir əvvələ baxırıq. Sancı ismindən əmələ gəlmişdir, düzdürmü? Aha. Bizə lazım ki, kökü və yarandığın ilk səsinin qrammatik mənası fərqlənsin. Yəni, sancı sözündə kök olacaq feil, yaranması isimdir. Bundan fərqlənəcək nümunələr axtarmaq lazımdır. Gəl yoğunlaşdırmağa çalışaq, görək nə var burada. Qorxutduq sözünə, qorxu sözün kökü, utleksik, dıqı. Burada köklə yaranması eynidir. Yəni, köklə yaranma eyni olduğuna görə qrammatik mənası eynidir, bunu götürmürük. Bizə sancılanmışdır sözü kimi örnək lazım. Kökü feildir amma yaranması isimdir. Durğunluqdan sözünə, sözün kökü durmaq, durğun, durğunluqdan. Sözün kökü feildir. Amma nədən yarandı? Durğun sifətindən yarandı. Demək üçün bura yaza bilərsən. Kökü və yaranması qrammatik mənada fərqlənmiş olduğuna görə. Sonra yamanmadı. Yamamaqdan yamanmaq. Bu feildən yaranan feildir deyə bunu nəzərə almış olmayacaqsın. Bizim şərtimizi ödəmir. Mən buradan 3-ü çıxardıram. Hələlik getdi bu. Sıxlaşdırmaq. Sözün kökü olacaq sıx, sıxlaş, sıxlaşdırmaq. Sözün kökü sıx sifətidir. Bunu hər hansı bir laş şəklini başqa yaxşı sifətinə qoşub tapa bilərik və ya sıx sözünə əsasən iki variantda şəkli qoşanda sözün kökü sifət olmuş olur bu prizmadan yanaşa bilərik. Demək, iki şərtimiz ödəyir. Kökü sifətdir amma sıxlaşmaq feilindən yaranmışdır. İkini də çıxartdım buradan. Ləngidilmişdir. Sözün kökü olur ləng, ləngimək, ləngitmək, ləngidilmək. Sözün kökü ləng sifətidir, ləngitmək feilindən yaranmışdır. Dördü də yazdım bura. Sonra yaşadırdı sözünə. Sözün kökü olur yaş, yaşamaq, yaşatmaq. Sözün kökü yaş isimdir. Yaşamaq feilindən əmələ gəlmişdir. 2, 3, 4, 6 gedəcək birinciyə. İkinci də bir nə lazımdır? Kökü və başlanış forması qrammatik mənada fərqlənmir. Ərimək, əritmək, əritdirmək. Kökü də feildir, başlanış forması da feildir. Siz buna görə rahatça 1-dən 5-i də oraya yazarsınız. Çünki 1-in kökü də feildir, başlanış forması da feildir. Yamanmaq sözün kökü də feildir, başlanış forması da feildir. Demək bizim doğru cavab olar D variantı. 9. Tərəf üzündən işləmə yerindən asılı olaraq qrammatik məna cəhətindən fərqlənsə də cümlə üzü baxımından sabit qalan sözləri müəyyən edin. Bu da qəbula düşən sual tipidir bu il. Elektrik sözündə. Bax, bizə lazımdır ki, qrammatik mənası fərqlənsin. Bilirik ki, elektrik sözündə vurğuya görə məna dəyişsə də nitq hissəsi, yəni qrammatik mənası dəyişmir. Çox rahat şəkildə biri atacaqsan kənara.
Daha sonra şaxta sözdə vurğuya görə mənası dəyişir, amma nitq hissəsi dəyişmir. İstənilən halda yenə də isim olaraq qalır. Yatırlar sözündə vurğu sona düşəndə isim, vurğu bir əvvələ gələndə isə feil olmuş olur. Biz bunun cümlə üzvü baxımından sabit saxlaya bilmirik. Çünki təsriflənən feil olan cümlədə xəbər olacaq, yatırlar isim olan cümlədə mübtədə olur. Cümlə üzvü sabit qalmadı, dəyişkən oldu. Demək bu da getdi. Və cavabın qalır 3-dən 5. Bu sözü düşünə bilərsən qurumaq, qurutmaq, qurutdurmaq. Feili kimi düşünə bilərsən. Bir də düşünə bilərsən ki, qurut var. Hansı ki, əsasən də xəngəl yeyib eləyəndə istifadə edirik. Qurut sözünə dır qoşursan. Belə ağartı məhsulu kimi bir şeydir. Belə olanda isim olur, belə olanda feil olur. Görsən, tələffüzünə görə, işləmə yerinə görə qrammatik mənası fərqlənir. Qurut duh kimi tələffüz olunacaq. Həm də cümlə üzvü sabit qalacaq. Çünki istənilən halda xəbər roluna çıxış eləmiş olacaq. Sonra yaradır sözü feil ola bilər. O bunu yaradır. Bir də sözüm yaradır, sevgiliyədir. Nə bilim, əlimdə olan yaradır. Hara fırlasaz, nitq hissəsi fərqlənə bilir. Amma cümlə üzvü baxımından yenə də xəbər kimi qalır. Ona görə buradan da cavab olaraq B-ni götürmək lazımdır. 3-dən 5. 10-cu sual. Hansı cümlələrdə köməkçinin hissəsi lamonun xüsusiyyətinə malik olan əsas nitq hissəsinə aid söz işləmiş? Demək, əsas nitq hissəsi olmalıdır və həmin əsas nitq hissəsi də köməkçinin hissəsindən amonim olmalıdır. Tərsi olar, tərsini nəzərə almayın. Yəni köməkçinin hissəsinin əsas nitq hissəsinə amonimini verər, bu bizə lazım deyil. Deyirəm, bugün hava necə gözəl, necə xoşdur. Bax görsən burada necə sözü var, necə sözü var. Bunlar ədatdır. Həmin bu ədatlar əvəzliklə amonimdir. Amma bizə bu lazım deyil. Övladım, unutma ki, doğrudan, düzdən insana zaval gəlməz. Məsələn, burada düz sözü var və ya doğru sözü var. Sifət kimi işlənmişdir. Başlanış formalar doğru, düz sözlərdir. Və bunlar doğru sözü qoşma ilə amonim ola bilər, düz sözü ədatla amonim ola bilər. Demək ki, doğru fikirdir. Əşi, artıq bizim dövranımız gedib. Düşünmə, buradakı artıq sözü daha mənasındadır və ədatdır. Əgər artıq sözü sifət kimi işlənsəydi, biz onu götürə bilərdik. Hal-hazırda isə götürə bilmirik. Bilmirəm ki, üzülməyimi, təəssüfümü ona deyim, yoxsa deməyim. Baxırıq burada, üzülməyimi, təəssüfümü sözündə təəssüf sözü var. Təəssüf sözü burada isim kimi işlənmişdir, həm də modal söz ola bilər. Demək ki, əsas nitq hissəsi və köməkçi ilə amonimdir. Dördü götürdüm. Vay səsini susturub, toy səsini əmr etdilər. Vay burada isimdir, yaz səsi mənasında və nida ilə amonim ola bilər. Demək, bu sualın da doğru cavabı olmalıdır. 2, 4 və 5-dəki fikirlərimiz. Damləsi 11-in sualından hansı cümlədə məsəl üçün sintaq cəhətdən səcəv olmayan xüsusiyyət işlənmişdir? Məsəl üçün sintaq cəhətdən səcəv olmayan cəhət onun cümlədə təyin kimi özünü göstərməkdir. Bu da adətən kimi qədər tək kimi qoşmalarla bir yerdə işlənib, özündən sonra gələn sözü izah etdiyi halda ortaya çıxa bilər. A variantına baxsaq, həmin qoşmalarla işlənməyib, B variantı onun kimi. C fikir versəz, məktəblərimizdə bədii kitabları oxumaq kimi vərdişləri aşılamalıyıq. Bax, aşılamalıyıq. Nəyi vərdişləri? Necə vərdişləri? Bədii kitabları oxumaq kimi vərdişləri. Bu ifadədə artıq kimi qoşmasına bir yerdə işləmiş olur və cümlədə təyin roluna çıxış eləmiş olur. Digərlərinə baxsaq, o struktur yoxdur deyə şərtimiz ödəməz. 12-ci sual. Bunları sizə dönə-dönə deyiblər. Dönə-dönə ifadəsi mürəkkəb burada zərf roluna çıxış eləmiş olur. Çünki burada dönmək, hərəkət etmək, hərəkət vasitəsindən hər hansı bir tərəfə doğru fırlanmaq, hərəkətdə olmaq deyək də bu mənaların heç birini ifadə eləmiş olmur. Dönmək sözü hərəkətlə bağlı anlayışı itirirsə, hərəkət məzmunu yoxa çıxırsa və dəfələrlə mənasını, xeyli çox mənasını ifadə edirsə, bu zaman kəmiyyət bildirən zərf olmuş olur. Arabalar yolu dönə-dönə gəlir. Burada baxsanız dönmək hərəkəti qalır. Araba həqiqətən çatır, müəyyən bir yerə gəlir və orada dönmüş olur. Ona görə bu feili bağlama olacaq. İndi mürəkkəb söz tərz hərəkət zərfidir, xeyr, kəmiyyət zərfidir. Təsirlənən feil xəbər şəklindədir. Düzdür. Birinci nümunədə təsirlənən feil xəbər şəklindədir. Amma ikincidə də təsirlənən feil xəbər şəklindədir. Venn diaqramı sol və sağ tərəfində yazılan fikirlər bir-birindən fərqlənməlidir. Biz ikidə verilən fikri ortaya yazmalıydıq, çünki ortaq bir cəhət hər ikisi üçün doğrudur. Hərəkətin tərzini ifadə edən söz işlənməmişdir. 3 ortaq cəhət olmaz. 3-ü yazmaq lazım idi sola. Çünki dönə-dönə sözü kəmiyyət bildirmiş olur birinci nümunədə. Amma ikinci nümunədə feili bağlamadır və burada tərz anlayışı var. Quruluşa düzəltmə olan sözlər işlənməsə də sadə sözlər işlənmişdir. Bəli, hər iki nümunədə baxsaz, mürəkkəb və sadə sözlərimiz var. Yəni, quruluşa düzəltmə olan söz işlənməmişdir. Feili bağlama təkib əmələ gətirib, bəli, gəlirdi. Necə nə tərzdə? Yolu dönə-dönə. Yəni, yolu dönərək. Əvvəlində gələn sözü özünə tabi etmiş olur və təkib yaradır. Feili bağlama təkibi tərz məzmunu ifadə edir, bəli. Dönə-dönə sözü feili bağlama olan da cümlədə tərz anlayışını çatdırmış olur. Cavablar D variantı. 13-cü sual. Nümunənin morfoloji təhlilinə aiddir. Sifət işlənməsə də sifətə bəzədən söz var. Baxıram ki, burada
Doğrusu budur ki, budur nə? İşin doğrusu. Burada s mənsubiyyət doğru sifətinə qoşulub və sifəti isimləşdirib. Sifət isimləşəndə yenə sifət olaraq qalır. Sifət işlənməsə də deyir, səhv deyir. Daha sonra əvəzlik sifət isim feil işlənmişdir. Sifətlə əvəzliyimizi tapdıq. Doğrudur. Əvəzliyimiz var, sifətimiz var. Dağ, çöl, bunlar isimdir. Məskən etmək də ki, feildir. Demək cavab olar bu variantı. Etmişik sözü. Çölü sözdə birgə mürəkkəb söz birləşməsi əmələ gətirir. Xeyr. Etmişik sözü ümumiyyətlə çölü sözünə aid deyil. Məskən etmişik ikisindən bir yerdə cümlənin xəbəridir. Əvəzliklər sifətə əvəz edib. Əvəzliklər deyir. Doğrusu budur. Bax, doğrusu nədir? Burada daha çox ismin sualına cavab vermiş olduğuna görə sifət əvəz eləmiş olmur. Hamısına deyə bilmirik. Çünki biri artıq o qaydanı pozur. Moda söz və bağlayıcı işləmişdir. Düz bağlayıcımız var, amma doğrusu sözündən sonra vergül yoxdur. Fikir münasibət bildirmir və moda söz işlənməyib. 14. Leh şəkisi sözün leksik mənasına təsir edə bilməz. Bal kimi də təsir edə bilər. Leh şəkisi sözün leksik mənasına təsir edir. Hətta qrammatik mənasına belə təsir edə bilər. Eyni söz müxtəlif qrammatik şəkillər qəbul edərkən qrammatik mənası sabit qalsa da leksik mənasına fərq qalanır. Xeyr. Qrammatik şəkisi sözün leksik mənasına təsir eləmiş olmur. Məsəl üçün, deyək, kitab sözünə kitablar, kitablarda iki dənə qrammatik şəkici qoşduq. Bu, onun kitabın ifadə etdiyi leksik mənada hər hansısa bir fərq yaratmış olmadı. Leksik şəkici sözün yalnız kökünə qoşulmuşuq. Xeyr, ola bilər ki, kökdən sonra gələr qoşular. Məsəl üçün, deyək ki, yazıçılıq sözünə baxası olsaq, yazıçılıq. Burada bir dənə söz, daha doğrusu bir dənə şəkici kökə qoşulub. Yerdə qanlara baxsan, kökə qoşulmamışdı. Leks və qrammatik şəkildə sözün ilkin fonetik quruluşu tamamilə dəyişir. Təbii ki, xeyir. Məsəl üçün, yazmaqdan yazı hər hansısa bir fonetik quruluşa fərq yaratmış olmalı. Bəzən bu gedir kimi sözlərdə də özündən sonra saitlə başlayan şəkici gələndə t-də əvəzlənməsi baş vermiş olur. Və bu da tamamilə dəyişmə deyil də bir dənə dəyişikliyə əmələ gətirmiş oldu. Sözlərdə şəkici sözün qrammatik mənasına təsir edə bilər. Bəli. Məsəl üçün, yaxşı sifətdir, yaxşılıq isimdir. Yəni artıq leks şəkici sözün qrammatik mənasına təsir eləmiş oldu. Növbəti 15-də bizə nə deyir? Deyir ki, hansı cümlədə nöqtələrin yerində iki fərqli şəxs əvəzliyi işlənə bilər? Nöqtələrin yerində deyir bizə. Bax, yəni bununla əlaqələnməlidir. Fikir versəz, paltomu sözü ilə əlaqələnəcək. Bunun əvvəlində paltomu sözü ilə əlaqələnəcək. Onun və sənin sözünü işlədə bilmərik. Onun paltomu şkafından götürüb gələcəm olmur. Sən orada bir mənalı birinci şəxsin təkin işlətməlisən. Və onun yeməyi sabah gətirəcəm olmur. Onun evinizdəki, sənin evinizdəki olmur. Onun anasını olur, amma bugün sənin anasını bugün çağıracaqlar, bu olmur. Onun yaxında olan dostlarını çağır. Bax, onun dostlarını çağır. Sənin yaxında olan dostlarını çağır. Hər ikisi tutduğuna görə cavabın olur E variantı. 16. Abituriyentlərin qəbuldakı nəticələri xeyli sevindiricidir. Anonimliyi olan 2 dənə isim işlənmişdir. Xeyr, burada anonim olan 2 dənə isim işlənib eləmiyib. Belə bir şey yoxdur. Sonra xeyli kəmiyyət zərfi zərflik rolundadır. Xeyli özündən sonra gələn sifəti izah eləmiş olur. Zərfdir və həm də ki zərflik rolundadır. Bu doğru bir fikirdir. Cümlədə say işlənsə də əvəzlik işlənməmişdir. Cümlədə say işlənsə də deyir. Bu nümunəmizdə hər hansısa bir sayımız işlənməmişdir. Say işlənsə də və bu yanlış bir fikirdir. Daha sonra iki leksik şəkilçi sifətin kökü və yaradığı nüksəsi eyni nüksəsidir. Bəli, sevinmək, sevindirmək, sevindirici. Sözün kökü də feildir, yarandığı nitq hissəsi də feildir. Demək bu olacaq. Doğru fikir. Cümlədəki zərf sayla ortaq olan sözlərdəndir. Bəli, onu çox zərfi ilə əvəz edə bilməzsən, çox ədatı ilə əvəz edə bilərsən. Demək bu sualda iki cavab var. Həm C variantı, həm də D variantı uyğunluğu gözləmiş olur. 17. Artıq bu işlər bitsin, uzun-uzadı danışmayaq, gec olmadan buradan getmək istəyirəm. Artıq daha mənasında ədatdır. Uzun-uzadı danışmayaq, necə nə tərzdə danışmayaq, bu tərz hərəkət zərfidir. Gec olmadan, bu mürəkkəb feildir, bunun tərkib hissəsindən nəsə axtarmırıq. Buradakı yer zərfidir, demək tərz hərəkət və yer zərfimiz var. 18. Fərqləndirilən sözə əsasən uyğun fikir müəyyənləşdirmək lazımdır. Bəlkə bu əsərin sayəsində adamlar bir-birlərini tanıyar. Bəlkə bu əsər adamlara başqalarının ağrılarını. Buradakı ağrı, istirab deyəndə artıq o həqiqətən, məsələn, atıram ürək ağrısı, həqiqətən kardioloqa ehtiyac olan bir ürək ağrısından söhbət getmir və ya nə bilim diş ağrısı, bu ağrılardan söhbət getmir də insanın dərdi, kədarı, əzab, əziyyəti mənasında ifadə edilmiş olur. Həm də özündən sonra gələn bu istirab sözünə də əlaqələndirib tuta bilərsən. Demək buradakı ağrı sözü məcazi mənadadır və kədər, qəm, qüssə bu mənaları ifadə eləmiş olur. Sual bizdən bunu istəyir. 19.
Bağçanın qapısı bağlandı cümləsində hansı dəyişiklik edilsə cümlənin xəbəri məlum növdə işlənəcək. Hal-hazırda bağ sözünün kökü bağlamaq bağlandı. Burada ona məhcul növ verən n şəkilsidir. Biz oradan n şəkilsini silsək, yəni cümlənin xəbərindəki ən son lek şəkilsini silsək avtomatik olacaq məlum növdür. Rahat bir məqamdır. Verilən cümlələrlə bağlı orta fikir seçmək lazımdır. Bax, nə edir? Gözləyir. Kim? Müəllim. Hal-hazırda müəllim gözləyir. Bir də gözləyir. Nə gözləyir? Qeyri-müəyyən təsir yalda. Məsələn, anar indi müəllim gözləyir. Bu zaman müəllim sözü təsir yalda işləmiş olur. Yenə eyni məqam. Axtarırdı kim? Müəllim. Bir də axtarırdı. Nə axtarırdı? Müəllimi axtarırdı. Müəllim sözləri həm təsir yalda, həm adlı qalda düşünə bilər və buna müvafiq olaraq da mübtədə və tamamlıq rolunda çıxış edir. Ona görə cavab olaraq C. Təkrarlanan sözlər təsir yalda da ola bilər. Feillərin hər ikisi indiki zamandadır. Buradakı d hissəcikdir. D-nin əvvəlinə bir mamə qoş, axtarırma olmur. Demək ki, bu artıq hissəcik roluna çıxış eləmiş oldu. Getdi bu da zərfdən düzələn söz işlənmişdir. Bunu ortaq belə bilməzsən. Həmişəki sözündə düz zərfdən düzələn söz var, amma birincidə yoxdur, zərfin özüdür. Amonimli olan söz işlənmişdir. Birinci nümunədə amonim olan söz yoxdur, ikincidə kimini görə bilərsən. 21-ci sual. 21-də mətnə əsasən cədvəldəki uyğunluqları müəyyənləşdirməyimizi istəyir bizdən. Mətndə insan həyatı üçün önəmli olan amillər üzərindən tövsiyəyə yer verilmişdir. Bəli, bu doğrudur. Məsələn, bir aldığınız hər nəfəsin, hər anın həyatınızın qədrini bilin. Yaşamadan ölməyin. Təəssüf ki, hamımız yaşamadan ölürük. Nəsə, demək bir doğru fikirdir. İnsan həyatı üçün əsl xoşbəxtliyin meyarından və nəticəsinə söz açılır. Burada xoşbəxtliyin meyarından söz açılır. Yəni, bax, əsl xoşbəxtlik minnətdarlıq hissidir. Amma bunun nəticəsindən danışmır da. Yəni, sən minnətdarlıq hissini özünə daşıdın, nə olacaq? Bundan sonra nə oldu? Nə başıma gəldi? Həqiqətən mi xoşbəxt oldun? Yoxsa peşman mı oldun? Bununla bağlı bir, belə deyək, feedback almırıq. Ona görə bu yanlışdır. Uğura gedən yolda təzadların ola biləcəyi fikir aşılanır. Bəli, bu da doğru fikirdir. Əgər siz uğura qazana bilmirsə və yıxılırsınızsa, qalxıb bir daha sınamalısınız, yolunuza davam etməlisiniz. Mətn müəllifinin fərdi düşüncəsinə ən qədər yer verilibdir. Doğrudan doğru, yanlışdan yanlış. 22-ci sual. Mətn parçasına görə doğru fikir istəyir bizdən. Deyir, fil balaca olanda mən onu dirəyə bağlayırdım. Balaca olanda o illərlə bu dirəyə dartıb yerindən qoparmağa çalışırdı, amma o vaxtlar çox balacaydı. Dirəyə qoparmağa güc çatmırdı. İndi güclüdür, bircə dəfə dartsa dirəyə yerindən qopara bilər. Amma o taleyi ilə çoxdan barışıb. Artıq inanıb ki, bu dirəyə qoparmaq olmur. Mən də onu rahatca bağlayıb gedə bilirəm. Aha, burada nə var? Hər hansısa bir şeyi bir dəfə, iki dəfə eləyirsən, o səndə alınmır. Alınmayandan sonra ümumiyyətcə elə bir qənaət formalaşdırırsan ki, məndə bu ümumiyyətcə alınmır. Məsəl üçün, MİQ-ə hazırlaşan əksər yoldaşların tabeli mürəkkəb cümləni bir dəfə, iki dəfə oxuyur, testini işləyir, görə alınmır, başını bıraxır ki, müəllim, məndə tabeli mürəkkəb cümlə alınmır, elə olmasın 2 bal, 98 balımı yığım da. Yığmayasan axı 98-sən. O deməklə deyil yəni. Sən 2 balı göz görə-görə niyə itirirsən ki? İstənilən bölmədə belə. Fonetikada o qədər söz var, mən hamısını nə vaxt öyrənib qurtaracağam? O qədər frazem var, cəhd eləmək lazımdır. Sən indən sonra ömrünün sonuna qədər də leksika, frazem, söz bazası öyrənsən də öyrənib qurtara bilməyəcəksən. Bu təbii bir şeydir ki, onu öyrənib qurtarmaq çətin məsələdir. Yəni o lüğəti yazanların özlərinin belə nəzərində yoxdur. Amma buna görə hər şeydən əl çəkmək lazım deyil də. Sən onu etməməklə cəhdini də atırsan kənara. Ən azı bir sınaq, ən azı bir baza formalaşdır. Yəni hər hansı bir şeyə başlamadan, mübarizə aparmadan təslim oluruq ki, amma belə də məndə alınmır. Alınmazdı, sən onun alınmayacağını özün üçün qəbul etdirməsən. Sən beynə mesaj göndərsən ki, ey beyin, mən bunu öyrənə bilmirəm. Sən də ora gələndə beyin çıxardır qoyur qabağına ki, ey filan kəs, ax sən bunu öyrənə bilmirdin. Yəni nə verirsən onu alırsan da. Eyni məqam bax buradakı fil kimidir. Elə olmaq lazım deyil yəni. Cəhd eləmək lazımdır. Fil sahibinə sədaqətlidir. Təbii ki, burada filin sahibinə sədaqətini görə bilmirik. Yəni onun dirəyi mövcud vəziyyətdə qoparıb getməməyinin səbəbi şuur altında vaxtı ikən məğlubiyyətini qəbul eləməyi, daha sonra qalib gələ biləcəyi halda olsa da ona qalib gələ bilməməyini düşünməkdir. Fil böyüyəndə dirəyə qırmağa gücü çatmırdı, bal kimi də çatırdı. Çünki bax deyir ki, artı bir dinaya ki, bunu qırma olmaz, əslində deyir ki, dirəyi yerindən qopara bilər o. Dirək filin beynində maniyyə çevrilir, bəli, aha. Və filin mənəvi məğlubiyyəti gəlsəkləşir. Bu doğru fikirdir. Filin mənəvi məğlubiyyəti var burada. Çünki o möhkəm şəkildə dartsa, sən möhkəm şəkildə üzərində çalışsan, o bölməni çox qəşəng öyrənə bilərsən. Sadəcə beynində bir maneə formalaşdırmısan. Yəni insan özünün inkişafında özünün qoyduğu maneələri, bariyerləri vallahi heç kim ona qoya bilməz. Ona görə maneələrinizi aşmaq lazımdır. Eyni bu fil kimi maneələrin altında qalsanız axıra qədər də belə gedəcəksiniz. Alışqanlıqlar inkişafın qarşısına sədd kimi çıxır.
beyində formalaşan problemlər maneə səbəbidir. Burada səbəb və nəticənin yeri yanlış verilibdir. Çünki bax, beyində formalaşan problemi maneənin səbəbidir. Səbəbi nə işə var nəticə hissəsində? Hadisələr təhkik yoluna çatdırılmış olur. Təhkik yoluna çatdırılan mətnin elmi üslubda nə yazıları var? O, bədii üslubda olmalı deyildimi? 23. Nümunə əsasında doğru fikirlərini müəyyənləşdirmək lazımdır. Kitab tək informasiya mənbəyi, müəyyən mövzuda məlumat toplamaq üçün vasitə deyil. Kitab həm də mənəvi estetik zövq verən, dünya ilə tanışlıq yaradıb həyata baxış bucağını genişləndirən, beyində məlumatların fitlənmə mexanizmini təkmilləşdirən, cürbəcür ideyalar doğuran, empatiya hissini gücləndirən, özündə elmə, sənətə, insanlığa, sevgini ehtiva edən zehni qidadır. Mütaliə vərdiş halını alıb yaşam tərzinə çevrilmədikcə bu qidanın da dəyəri təbii ki anlaşılmaz. İndi baxıram, informasiya sayəsində kitabın vahidlik prinsipindən söz açmış olur. Kitab burada nə deyir? Deyir ki, tək informasiya mənbəyi məlumat üçün vasitə deyil. Yəni burada ümumiyyətcə kitabı bizə hər hansısa bir məsələ ilə bağlı sırf informasiya vahidi kimi çatdırmaq deyil niyyəti. Kitabın həm də digər başqa bir perspektivdən göstərir ki, bizə kitab həm də ki insanın mənəvi istəyi zövq verə bilər, dünyanı tanışlandıra bilər, falan falan, belə-belə işlərə görə bilər. Bu getdi. Kitabın insan xarakterində özünü həm söhbətin yerinə qoya bilmək bacarını gücləndirməyindən danışır. Bax, burada nə var? Empatiya hissi. Kitab oxuyasan bu empatiya hissini öyrənə bilərsən. Necə öyrənərsən? Məsələn, bədii əsərlərini oxuduqca əsəri dərk edən, əsərin içinə girə bilən adam obrazların həyatını yaşaya bilər. Yəni, məsəl üçün, atıram, X obrazının yerində mən olsaydım, empatiya edirsən də. Məsəl üçün, Cahandarova mən olsaydım, deyək ki, Zərnigar mən olsaydım, Şamxal mən olsaydım, deyə bir düşün eləyə bilirsən də, düşünürsən görüm necə davranardım, yəni məndə mi elə olardım, yoxsa olmazdım. Ona görə bu doğru fikirdir. Kitabın insan üzərindəki çeşidləmə bacarının təkmilləşdirməyə olan dəstəyi əks olunmuşdur. Çeşidləmə bacarı burada nə ola bilər? Bax, deyir ki, məlumatların filtrlənməsi, bu da çeşidləmə deməkdir də, özün üçün ümumiləşdirmiş olursan. Kitab oxumaq istənilən halda verdiyi mənəvi qidanın əhəmiyyəti insanın simasına əks olunmuş olur. Burada nə deyir bizə? Deyir ki, nə var burada mənim? Kitab oxumaq istənilən halda verdiyi mənəvi qidanın əhəmiyyəti insanın simasına əks olunmuş olur. Bax, deyir ki, kitab həm də mənəvi estetik zövq verən bu istifadəyə görə bunu nəzərə ala bilərsən. Və mütaliə vərdiş halını alıb yaşam tərzinə çevirməsə qidanın dəyəri anlaşılmaz. Düzdür, dəyəri anlaşılmaz, amma sən onun mənəvi estetik zövqünü ala bilərsən. Ona görə bu doğru bir fikirdir. Daha sonra dünyaya baxış aspektində kitab standart formaları tətbiq edən nadir qüvvələrdəndir. Biz burada kitabın hər hansı bir standart formalarına əsasən bir baxış bucağı formalaşdırsın, baxış aspekti versin, belə bir məqam görmürük. Ki, ancaq standart bir şey verir. Bu deyir ki, baxış bucağını genişləndirir. Standart forma qoymaq genişləndirmə deyil. Yəni, standart forma sənə bəlli bir meyar verir ki, sən bunun çərçivəsinə baxa bilməzsən. Sənin çərçivən bu dairədədir. Yəni, bu dörd divarın çölündə həyat yoxdur. O mənadadır. Ona görə cavab olaraq. Növbəti. 24. Mətnə əsasən yanlış olmayan fikri müəyyənləşdirmək lazımdır. 14-16-cı əsrlərdə texnikanın inkişafında böyük nailiyyətlər qazanıldı. Bu uğurların əsasında su çarxlarına istifadə dururdu. Hələ qədim dövrlərdə də su çarxından dərmanlarda istifadə olunurdu. Suyun təzyiqi ilə çarx fırlanırdı. Bu, aşağıdan fırlanan çarx adlanırdı. Təcrübə əsasında yuxarıdan fırlanan çarx ixtira olundu. Belə su mühərrikləri vasitəsilə daha çox filiz çıxarmağa, metal döyməyə, kağız dayanan şərait yarandı. Çarxın əsası 15-17-ci əsrlərdə qoyulmuşdur. Mövcud vəziyyətdə elə bir şey görə bilirik mi? Gəl baxaq. Deyir ki, 14-16-cı əsrdə texnika böyük nailiyyətlər qazandı. Bu uğurların əsasında susaqların istifadə dayanırdı. Burada hər hansısa bir 15-17-ci əsrinə bağlı bir şey görə bilmirik. Bizdən yanlış olmayan, yəni doğru fikir istəyir. Adı olan fikir yanlışdır. Çarxın fırlanmasında onu hərəkət edən motorun elektrik gücünün əhəmiyyəti müəyyən olunur. Biz hal-hazırda çarxın fırlanmasına nə görürük? Suyun təzyiqini görmüş olurduq. Bu da getmiş oldu. Daha sonra yuxarıdan fırlanan çarxın ixtirası müasir dövrün mədəniyyəti ilə əlaqəlidir. Təbii ki, xeyir, mədəniyyətlə nə əlaqə? Yəni, təmboli müasir dövrünə. Çünki bu, daha əvvəlki gelişatla bağlı bir şeydir. Çarxın hərəkətə gəlməsində təzyiq amili əsas aparıcı qüvvəyə malik idi. Bəli, təzyiq amili çarxın hərəkətə gəlməsində çarxın fırlanmanın əsas amili idi. Müəyyən sahədə qazanılan uğurların əsasında yalnız sabit yanaşmaların verdiyi stimul əsasdır. Sabit yanaşmaların verdiyi stimul əsas olsaydı, bunlarla sadəcə bununla kifayətlənərdilər, təcrübə əsasında yeni şeylər ortaya çıxartmazdılar. Demək gedər bu. 25-ci sual.
1807-ci ildə mühəndis Mayor Xristian II. Truson şəhər şimal tərəfində 200 sajın ərazidə yeni qalanın salınması haqqında layihə göstərməklə Bakı şəhərinin bir hissəsini və ona yaxın ərazidən plan adlı yeni plan işləyib hazırladı. Bu plan əsasən şəhərin ətrafında dəniz sahilində, boş, hamar və açıq sahədə qala tikmək nəzərdə tutulurdu. Buradan Bakı və ətraflar yaxşı görünürdü. Yeni qala 96-cı ildə layihələnmiş qaladan sahəsinə görə geri qalırdı və onun təxminən 4-də 1 hissəsini təşkil edəcəkdi. Yeni qala əvvəlki qaladan hündür idi mi? Biz bu sualın cavabını tapa bilirik mi? Yəni hündürlüklə bağlı bir şey görürük mü? Baxaq. Deyir ki, yeni qala sahəsinə görə geri qalırdı. Hündürlük məsələsini görə bilmirik. Mühəndis hansı dinə mənsub idi? Burada Xristian onun dini deyil. Din olsa da iki çərtinə yazılardı. Getdi. Yeni qalanın tikintisi nə zaman başlanmışdı? Demək, mövcud vəziyyətdə konkret il görmürük. Yəni 1807-ci il var burada, 1796 var, amma o qalanın tikilmə məsələsi yoxdur. Qalan tikiləcəyi ərazidən Bakını müşahidə etmək mümkün idi mi? Bəli, buradan Bakı və ətraflar yaxşı görünürdü. Qalan tikintisi uğurla başa çatdı mı? Biz bunu mövcud vəziyyətdə görmürük. Belə, ümumi bu qədər.